Balla, balanış, balov, beyi, behne. Bu behne de 3 tanedir. 1, 2, 3. Kihmedar, temer, tilvetiyan, tarbaş, hadifilli, həbəş, hasar, xaneye, döyme, dileh ala, dilmeqan, saatli, sencan, selab, sədaqə, Bilmansaray, bu Şəbislər mahalında, Qasımlı, Qərəhəsənli, Qərələr, Qızılaşıq, Qalacıq, Quluncu, Qəhrəmanlı, Kəldanlı, Kələhli, Kəlvan, Gəmici, Məmədşah, Məməgöl, Miyava, Mişşarlı, Nalvan, Naybin və Vəndər. Amma bu faciə təkcə Türk müsəlman ailələrə də şamil olmur. Təkcə bundan nəsib almırlar. Urmiyədə olan Kəldani, Cüvüt və ya Yəhudi ailələr də eynən müsəlmanlar kimi qətlam olurlar. Urmiyədə sakin olan bugünkü adıyla Yeçan Bazarı olan məhəllə, Cüvütlər Dərbəndinə məşhur olan məhəllədə ən böyük faciələr gedir. Onların kənisəsi də xarab olunur və bir çox insan da onlardan eynən müsəlmanlar kimi ölürlər. O gün, o saatlarda şəhərdə olan güya ki Xristiyanlıq məhəbbətini təbliğ edən, güya ki məhəbbəti təbliğ edən misyonerlər hazır idilər. O misyonerlərin adları mən sizə bir-bir oxuram. Ardaşes, Arminaç, Agapetros, Andraniç, Arsenis, Armenah, Estefanis, Nesranishak, Aloniya, Alis, Bastian, Borotoga, Bodaganians, Bodagians, Beç, Hagard, Petros, Tasik, Trekayov, Tagor, Cermenak, Hekim Süleyman, Xıl, Maroniye. Bu adam Xalife-i Buzurcudur. En büyük ermenilerin xalifesidir. Densxa, Rafael, Suren, Sontak, Şamat, Şed, Yehve Şemun, Şemoğul Xan, Şemoğul, Qarapet, Qojel, Grigol, Qralis, Gövergiz, Labari, Marşimun, Magor, Eleksan, Minasir Yansin, Minasikan, Kovor, Davud, Ya Mirzat Məsihi, Noyan, Vartan, Vortez, Heran, Hertoş, Herton və Yehve Yunan. Bunlar misyonerlərdirlər. Bunlar məhəbbəti təbliğ edənlərdirlər. Bunlar atsız xəncəri belində olan misyonerlərdir. Beləliklə, 19-cu qərnin və ya əsrin son illəri və 20-ci əsrin ilk illəri Azərbaycanda ən böyük soyquruma imza atır, şahidi olur və beləliklə, dünya üzərində olan bir böyük faciə üz verir. Cavad bəy, mən burada istəyirəm ki, bu məsələyə burada nöqtə qoyam. Sizin əgər fərqiniz olmasa, bir sualınız olmasa, keçim bu soyqırma irtibatda olan sənədlərə və mədrəkələrə və onları xidmətinizə ərz edeyim. Və yavaş-yavaş gələk bizim ən önəmli məsələmizə qərəsandıq, qəbirsandığının məsələsini yetişir. Bəli, ona qədər mən istərdim ki, bu bir video da göndərmişsiniz, sadəcə təəssüflə keyfiyyəti biraz aşağıdır. O, mümkün olsa video haqqında da biraz söhbət edəsiniz ki, bəli. Hansı dövrə aiddir və ümumiyyətlə orada biraz çətinlik çəkir insan, yəni orada müəyyən eləyək ki, nələr baş verir filan. Amma istər-istəməz bir faktdır, yəni durur və bizim tariximizdir. Onu biraz, əgər imkan olsa, açıqlayası sonra biz keçərik bu. Onu göstərmədən bir izahat gətirim. Buyurun, bəl. Bu faciədən sonra çəkilən bir videodur. O zaman bunu ingilislər çəkiblər. Biraz öncə dediyim kimi, Məczus Səltəni Urumi, Əfşar Sərdari
Osmanlı ordusuyla birce Azerbaycan'a varid olmuştu ve bir kısa dönem Azerbaycan'da vali oldu, Urmiye'de vali oldu. Bunları Sulduz Mahalında təqib edip küsçüye salıp ve Cereçen dersi verdikten sonra bunlar gedib Sayıngala şehrinde müstəqər olup oradan müstəqimə İngiliz ordusunun məiyyətində Bağdada gedirlər, onun ətrafında Bəqubədə sakin olurlar və bu əsnada çəkilən bir videodur. Bu faciələrdən bizim əlimizdə olan təkcə görüntülü bir faktıdır bu. Təəssüflə ayrı bir faktımız yoxdur. Qətiyyən ki, bu faktın tayları Amerikanların, İngilislərin, Rusların və ermənilərin əlində mevcuddur. Burada bu filmdə bu samit olarak bunu yazır. Yazır refugeelerin istrimleri, yani bir bu penahendelerin, mültecilerin bir akıntısıdır bu. Bu gelirler ve bu yoldan geçip gelip Irak'a bunlar yerleşirler. Vaqiyyette bunlar geldiği yerlere gidip gelirler. Bunlar ile o məntəqənin insanlarıdırlar. Bu böyük faciəni Azərbaycanda təşkil edəndən sonra bu xıl ünvanında Urmiyyədən oğurladıkları, taran-taraş etdikleri mal, heyvan, əşya, fəş, qızıl və hər bir şey əllərinə gəldikleri və bu bundan götürüb apardıqların o vəsiləylə özləriylə Ərağa aparırlar. Bu filmdə biraz sonra görəcəksiniz ki, İngiliz əfsərlər, onların həkimləri bunları müayinə edir, bunlara sursat verirlər, bunların köhnə paltarları bir yerdə yığışır, onlara yeni paltarlar verirlər, bunların sağlıqları kontrol olunur, ondan sonra onlara yenidən silah verilir, onlar yenidən təchiz olunurlar, para verilir onlara və onlara yenidən nəfəs çəkmə imkanı sağlanır. Çox təəssüf ki, dediyiniz kimi, o qədər geniş bizim imkanatımız yoxdur ki, bu tədqiqat mərkəzlərinə əl tapaq, ancaq bu geriyə qalmış imkanatımızla və əlimizdə olan imkanat ilə bunları yığıb, bir yerə toplayıb və mən sizə göndərmişəm. Bu çox önəmli bir filmidir. Bəli, bu çox maraqlıdır. Həman dediyiniz bu əskərlər, müalicə eləyirlər. Dişlərinə baxırlar, bəli. Bəli, həkimlər bunların sağlığını kontrol edirlər. Hətta dişlərinə baxırlar.